Salam dostlar, mənəm Rəhvə. Bugün sizinləmə çox əla bir xəbərim var. Minecraft-da bir, yəni 5 nəfərlik server açdım. Ora indi istəyən girə bilər. Amma nə pis ki, elə problemləri çözəcəm. 5 nəfərlikdir. IP-ni açıqlama qısmında və yorumlar qısmında görə bilərsiniz. Mənim öz serverimdir, Emrak Game. Və mən də yaxında video çəkəcəm. Necə serverinizi qura bilərsiniz. Sağ olun, bay bay. IP və passport port ayrıdır, bay bay.